Bir iki oğul, ikisi de xüsusi təyin oldular. Qulluq etmişdi, ikisi de şəhid olmuşdu. Biri aprel döyüşlərində 2016-cı ildə, digəri isə bu 44 günü Zəfər Qulu Vətən Savaşının qalib şəhidlərindən, xüsusi təyinatlardan oldu. Ama çok çövrəldi, çok ağladı. Ürəyimin yanğısı ilə dedim ki, ana, mən sənin üçün yazdığım elə hamımızı şəhidlər başlarcımızdır. Ama hamımız da bilirik ki, öndə gedənlər məhz xüsusi təyinatlılar idi. Onların əməyi heç danılmazdı. Hər bir şəhidimizin ruhu qarşına baş əyirəm, əllərinizdən öpürəm. Siz yaşayın ki, onları yaşadasınız. Rayon rayon, küçə küçə, el el gəzə gəzə onların adını yaşadırsınız. Siz özünüzün sağlamlığınızı qoruyun ki, siz gəzdikcə deyirlər ki, şəhid, məsələn, Bəhruzun anası gəldi. Şəhid Rahimin anası gəldi. Digər şəhidlərimizin anası gəldi. Şəhid Polad Həşimovun anası gəldi. Səmaya xanım gəldi ki, hamı tanıyır. Hamısının birə-birə qarşılarına baş əyirəm. Və xüsusi təyinatlar üçün yazdığım şeirdən izninizlə demək istəyirəm ki, dağlar belə heyrandır öndə gedən ərlərə. Xüsusi təyinatlı olan yenilməz qüvvələrə o hikmətdir. O namiqdir, bəxtiyardır, zeynardır. Bu igid oğullara düşmən belə mat qaldı. Nəinki 92-dən, əzəldən yığılıb qalan, ürəyi acıb dərd olan, Xocaldan dərs alan, layiqli qisas aldı, qurulandı. Başını dik tut şəhid anası. Başını dik tut şəhid anası. Bir oğul böyütdün ki, daim qürurlanası. Ağlama, qurbanın olun. Bir igiddir sənin oğlun, bu igid oğullarla fəxr edir babamız oğlum. Sənin oğlun tək sənə yox, hamıya bir oğul oldu. Ürəklərdə kök salan, əziz dastan nağıl oldu. Cəmi şəhidlərimin yeri nur cənnət məkan. Rəbbim qazilərə rəhm eləsin hər zaman. İgid şəhid anası, gözü yaşlı qəhrəman. Sənin tək ağlayır, sızlayır bu çana. Ağlama qurbanın olun, ağlamaz ki qəhrəman. Qoy evinin qapısı xoş günlərə açılsın. Bundan belə hər zaman, bundan belə hər zaman. Çox sağ olun, nəzakət. Öncəliklə mənə söz verdiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Və inşallah ki, uğurlarınız bundan da ard-arda gəlsin, sırayınız üçün. Mən fəxr edirəm ki, Azərbaycanlıyam deyib də, Qarabağ bizimdir. Qarabağ Azərbaycanlı qidarsı ilə çıxış edən və bunu 44 günü zəfər dolu Vətən Savaşının qalibiyyəti ilə təsdiq edən Cənab Ali Başkomandan, çox hörmətli prezidentimiz İlham Əliyev və onun dəmir yumruğu ətrafında sırf birləşərək bu qalibiyyəti bizə yaşadan müzəffər ordumuza eşq olsun. Eşq olsun bizim qazilərimizə. Eşq olsun Qarabağ Azərbaycandır deyib də canını fəda edən, şəhid deyə yüksələn igid şəhidlərimizə. Onlara çünki alqış edin. İnşallah ki, bundan belə həm şəhidlərimizi həm şəhidlərimin özləri kimi igid şahidləri olan qazilərimizin və bütün elimizin, obamızın qapıları xoş günlərə açılsın. Və mən də şairlərdən biri kimi burada Qarabağ şeirimi sizinlə bölüşmək istəyirəm. Allahım, Allahım gözələ, gözəlliyə bax. Qəlbləri məhs edən gözəlliyə bax. İstər arana bax, istər dağa bax. Sən gözəlsən, gözəl Qarabağ. Gözəlliyindən heç olmur doymaq. Şair istər bu gözəldən yazdıqca elə hey yazmaq. Gözəlliyi qarabaq.
yansın, dansın Garaba. Sen yaşa var ol diye şehitler oldu Garaba. O cesur günleri hiç bak unutmayın. Ruhları şad olsun diye sen yaşa var ol Garaba. Bir de hiç bak koymayın. Yansın, dansın Garaba. Demir yumruk bir ilhamlı, el kızı mehribanlı, nazarlı, yazarlı, İgit şehitli, gazili. Hiç bak koymaya, yansın, dansın Garaba. Sen yaşa var ol diye, şehitler oldu Garaba. O cesur günleri, hiç bak unutmaya, ruhları şad. Koymaya yansın, dansın Garaba. Demir yumru bir ilhamlı, el kızı mehribanlı, nazarlı, yazarlı, İgit şehitli, gazili. Bütün Azeri eli, el ova sene heyan, dahil ol sen firavan, goy eşitsin Yerevan, hem ehli bütün cahan. Azerbaycan'dı Garaba, İgit Thank you.